Naxçıvan Dövlət Universitetinin Elmi Kitabxanasının yeni proqram təminatı və internet saytı yaradılıb. Bu məqsədlə keçirilən tədbirdə çıxış edən universitetin rektoru Elbrus İsayev bildirib ki, imzalanmış əməkdaşlıq protokoluna əsasən Naxçıvan Dövlət Universitetinin əməkdaşları Qazi Universitetinin kitabxana təcrübəsi ilə tanış olub, yeni texnologiyalar üzərində qurulmuş kitabxana modelinin iş prinsipini öyrəniblər. Rektor sözü gedən layihə çərçivəsində ötən ay universitet əməkdaşlarının İtaliyanın La Guila Universitetində kitabxanalarda elektron arxivin yaradılması, kitabxana əməkdaşlarının tədqiqat nəticələrinə açıq çıxışının dəstəklənməsi, ölkə daxilində ali təhsil müəssisələri arasında elmi əlaqə və koordinasiyanı saxlamaq məqsədi ilə keçirilən təlimlərə qatıldıqlarını da bildirib. Universitet Elmi Kitabxanasının direktoru Xumar Məmmədova yaradılan şəraitə görə minnətdarlığını ifadə edib. Naxçıvan Dövlət Universitetinin Elmi Kitabxanasında daha əvvəl Prolib elektron sistemdən istifadə olunurdu, amma bu proqramda müəyyən yetərsizliklər özünü göstərirdi. Bu baxımdan Elmi Kitabxanada yeni proqram təminatının təminatına ehtiyac var idi və yeni proqram təminatına, yeni sistemə start verildi. Elmi kitabxanamız eyni zamanda Avropa İttifaqının maliyyələşdirdiyi layihələrə qoşulubdur və bu layihələr də məhz Naxçıvan Dövlət Universiteti Elmi Kitabxanasının inkişafına, burada elektron arxivlərin yaradılmasına rəvac verəcəkdir. Universitetin informasiya texnologiyaları şöbəsinin müdiri Hüseyin Əsgərli yenidən əsaslı şəkildə təkmilləşdirilən sayt barədə məlumat verib. Bildirilib ki, universitetin elmi kitabxanasının rəsmi internet saytı və yeni proqram təminatı Naxçıvan Dövlət Universitetinin informasiya texnologiyaları şöbəsi tərəfindən müasir proqramlaşdırma dillərindən istifadə edilərək hazırlanıb. Yenilənmiş internet səhifəsinin təhlükəsizlik sertifikatı ilə təmin olunması, optimizasiyası, axtarış sistemlərinə uyğunlaşdırılması, Google axtarış sistemində qeydiyyatdan keçirilməsi və axtarış sistemlərində ön sıralarda görünməsi üçün zəruri texniki tədbirlər həyata keçirilib. Əvvəlki arxiv qorunub saxlanılıb, lazımi inteqrasiya işləri yerinə yetirilib. Vurğulanıb ki, saytın yenilənmiş versiyasının əsas üstün cəhətlərindən biri də mobil telefonlar üçün interfeysinin hazırlanmasıdır. Yenilənmiş saytdan kompüter, mobil telefon və planşet vasitəsilə istifadə etmək mümkündür. Eyni zamanda saytın universitetin sosial media hesablarına keçid imkanları da mövcuddur. Müasir texnologiyaların tətbiqi həyatımızın bütün sahələrində olduğu kimi elm və təhsil sahəsində də mühüm əhəmiyyət kəsb edir. Naxçıvan Dövlət Universitetinin elektron təhsil şəbəkəsinin genişləndirilməsi və bu istiqamətdə atılan addımlar artıq elektron universitet modelinin daha da inkişafını daha da ön sıralara çıxarmışdır. Naxçıvan Dövlət Universitetinin elmi kitabxanasının yeni proqram təminatı və internet saytının tərəfimizdən hazırlanması həyata keçirilmişdir və bu da imkan verəcək ki, istifadəçilər və oxucular Elmi kitabxananın imkanlarından onlayn qaydada, eyni zamanda kitabxana daxilində istifadə edə bilsinlər. Proqram təminatı hazırlanırken dünya təcrübəsi öyrənilmiş, digər universitetlərin elmi kitabxanalarında tətbiq olunan təcrübə burada da tətbiq olunmuş və eyni zamanda müasir proqramlaşdırma dillərindən və dizaynla istifadə edilərək internet saytda yenidən hazırlanmışdır. Səadət Əliyeva, Təhminə Babayeva, Akşin Məhərrəmov, NTV Xəbər.